Bakı Mühəndisliyi Universitetinin rektoru professor Havar Məmmədov və Koreya Respublikasının Azərbaycandakı səfiri Tongop Kim Bakı Mühəndislik Universiteti ilə Koreyanın İnha Universitetinin birgə icra etdiyi ikili diplom proqramına qəbul olmaq üçün Koreyalılar tərəfindən təşkil olunan onlayn yazılı imtahan prosesini izləyiblər. Belə ki, imtahan prosesinin təşkili xüsusi qaydalar əsasında hazırlanıb. Onlayn keçirilən imtahanlara 1 saat vaxt ayrılıb. Qeyd edək ki, yazılı keçirilən imtahanda riyaziyyat fənnindən maksimum bal 60, fizika fənnindən maksimum bal isə 40 olub. Daha sonra görüşdə gələcək əməkdaşlıqla bağlı məsələlər ətrafında geniş müzakirələr də aparılıb. Rektor Havar Məmmədov Bakı Mühəndislik Universiteti haqqında ətraflı məlumat verib. O, görüşün əlamətdar hadisəyə Bakı Mühəndislik Universiteti ilə Koreyanın İnha Universiteti arasında bakalavr pilləsi üzrə həyata keçirilən ikili diplom proqramına həsr olunduğunu bildirib. Beynəlxalq ikili diplom proqramlarının əhəmiyyətinə toxunan rektor, iki universitet arasında icra olunan proqrama Azərbaycan və Koreyanın təhsil sahəsindəki əməkdaşlığının yeni mərhələsi kimi qiymətləndirib. Koreya Respublikasının Azərbaycandakı səfiri Tongop Kim səmimi qəbula görə təşəkkür edib. Səfir pandemiyanın davam etdiyi dövrdə bir çox layihələrin təxirə salınmasına baxmayaraq, Bakı Mühəndislik Universiteti ilə həyata keçirilən ikili diplom proqramının baş tutduğunu yüksək dəyərləndirib. O, ölkəsinin əsas əməkdaşlıq istiqamətlərindən birinin Koreya ilə Azərbaycan arasında olan təhsil sahəsində olan əlaqələrinin gücləndirmək olduğunu vurğulayıb. Bu proqramın həyata keçirilməsi münasibətilə universitet rəhbərliyini təbrik edən səfir, İnha Universitetinin mütəxəssislərinin də Bakı Mühəndislik Universitetindən yeni biliklər əldə edəcəyini sevindirici hal kimi qiymətləndirib. Sonda gələcək əməkdaşlığın bir sıra istiqamətləri nəzərdən keçirilib.